bugün yemeğe heç nə yoxdur. Axı, niyə? Ona görə ki, səndən incimişəm. Doğrudan? Onda mən də incimişəm. Sən niyə? Əvvəlcə səndir. Artıq axşam düşüb. Sonra? Hələ də məni təbrik eləməmsən. Bəs sən məni təbrik eləmsən? Bugün hansı gün olduğunu unutmuşsan? Mən unutmuşam? Hə, hə. Gedək. Bütün günü sobanın qabağında dayanaq tort pişirmişəm, amma sən... Deməli, sənin də yadından çıxmayıb. Demək istəyirsən ki, mən qocalmışam? Yox. Tamam, gücdən düşmüşəm. Yox. Mənim hələ canım suludur. Bəli. İstəyirsən, sübut eləyim. Hə, hə, elə. Yox, yox, ey, madam, yanıma gəl. Yox, yox. Ara gedirsən. Bura gəl. Yaxşı, onda iki nömrəli plan. Meri soniye, can baliye Soni teri chal soni ve Lagdi kamal soni ve Soni teri chal soni ve Lagdi kamal soni ve Makhna